Güc birlikdədir. Gözü hərəkatının fəalları mayın 7-sindən Azərbaycanla sərhəddəki Keşikçi dağ məbədinin ətrafında canlı sədd quraraq növbə çəkməyə başlayıblar. Təşkilatın rəhbərlərindən biri David Katsarava deyir ki, bu yalnız turizm zonasını əhatə edəcək və Azərbaycan tərəfə keçmək fikrində deyillər. Uçurum təpə boyunca uzanan bu kompleksin bir hissəsinə, o cümlədən oradakı Udabna Monastır ərazisində hazırda Azərbaycan əsgərləri nəzarət edirlər. Amma Gürcüstan bu ərazini David Karetsi adlandıraraq özününki hesab edir. Kompleksin uzunluğu təxminən 25 kilometrdir. Gürcü fəalların sözlərinə görə, Azərbaycan sərhədçiləri son günlər kompleksin ərazisində yol çəkdiyindən kompleks turistlər və zəvvarların üzünə bağlanıb. Gürcü fəallar bundan əvvəl mayın 5-də də kompleksin ətrafında canlı sədd quraraq etiraz aksiyası keçiriblər. Hakimiyyət isə ictimaiyyəti çılğın bəyanatlardan çəkinməyə çağırıb. Gürcüstanın Xaricilər Naziri David Zalkalyani deyib ki, sərhədlərin yenidən təyin edilməsi ilə bağlı birgə komissiya yaxın vaxtlarda işini bərpa eləyəcək və bununla bağlı Azərbaycan tərəfi ilə razılıq əldə olunub. Hər iki ölkə rəsmiləri yaxınlarda görüşüb sərhədin tam müəyyən olunması prosesini başa çatdıracaqlarını deyirlər. Azərbaycanla Gürcüstan bir-birinin ərazi bütövlüyünü tanısa da, iki ölkə arasında sərhədin bir qisminin tam müəyyən edilməsi hələlik başa çatmayıb.